Kəlbəcər ərazisinə görə Azərbaycanın ən böyük rayonlarından biri hesab olunur. Rayon 1930-cu ildə salınıb. Çay üstündə qala mənasını verən Kəlbəcərin yaşayış məntəqəsinin yerləşdiyi qayada Tərtər çay çayı boyunca cərgə ilə qədim süni mağaralar düzülüb. Kəlbəcər ən qədim insan məskənlərindən biridir. Rayon ərazisində 30 min ildən çox tarixi olan qədim yaşayış məskənləri, 6 min il yaşı olan qaya təsvirləri, çöp şəkilli qədim türk əlifbası nümunələri aşkar edilib. Kəlbəcər qədər Alban memarlığın yaşadan heç bir ərazi demək olar ki, yoxdur. Çox hündür dağlıq ərazi olduğu üçün, ərəblərdən qorunmaq üçün vaxtilə ərəblər ora sığınıb, daha çox orada tikiblər. Özdə bu məbədlər tamamilə Qriqoryan erməni məbədlərindən fərqlənir. Onlar dairəvi tanrıçılıq məbədi olub əvvəl. Çünki Albanların ilk dini inancları tanrıçılıq olub, sonra xristianlığı qəbul ediblər. Onların ona görə xristian məbədləri tamamilə Qriqoryan abidələrindən fərqlənir və ermənilər də Kəlbəcəri ələ keçirəndən sonra bu 28 il müddətinə demək çalışıblar ki, bu ərazidəki bütün xristian abidələrini erməniləşdirsinlər. Hətta onun üçün bir emalatxana da qurmuşdular. Burada 20-dən çox elə monastırlar, məbədlər var. Lakin bunun ikisi, iki mühüm kilsə var idi ki, 12-ci, 13-cü əsrdə tikilmiş kilsələrdir bunun. Biri daha qədim idi, 7-ci əsrdə hətta, 13-cü əsrdə bərpa olunubdu. Cavanşirlər nəslinin davamçısı olan, Alban hökmdarlarının nəslindən olan Həsən Cəlalın tikdirdiyi kilsədir və hətta orada onun həyat yoldaşının da qəbri var. Demək, bu Gəncəsər monastırı adlanır. Gəncəsər məbədidir. Ən mühüm məbədlərdən biridir. Sonra demək, Xudabəng monastırıdır. Bu iki monastır xüsusilə fərqlənir. Lakin ermənilər saxtakarlığa əl ataraq qədim Alban monastırlarını özününkiləşdirməyə çalışıblar. Hətta o ermənilər hətta indi də o ağ yalanlara əl ataraq xarici jurnalistlərə uzaqdan monastırı göstərirlər ki, bax biz burada qədimdən yaşamışıq, bura bizim güya məbədlərimizdir, monastırımızdır. Lakin bu tamamilə yanlışdır. Bu abidələr tam Alban monastırıdır ki, Alban xaçları tamamilə Qriqoryan xaçlarından fərqlənir. Alban xaçları tamamilə həyat dolu. Onun altında həmişə bütün o xaçların ətrafında həyat ağacının işarələri olur və yaxud dairəvi şəkillər qoyulur. Amma Qriqoryan xaçlarında xaç qabarıq olur, daha çox xaç nəzərə çarpır. Alban xaçları isə tamamilə fərqlidir. Onu bilir deyə ermənilər məhz o xaçları dəyişməklə məşğuldurlar. Üç böyük məscid var, pirlər var, ziyarətgahlar var. Kəlbəcər Azərbaycanın ən yüksək dağ rayonudur. Ərazisinin çox hissəsi meşəlikdir. Bura faydalı qazıntılarla, o cümlədən qızıl-xrom yataqları ilə zəngindir. Sənaye əhəmiyyəti olan civə ehtiyatları Kəlbəcər rayonundakı şor bulaq və ağ yataqda yerləşir. Ala göllər, Qara göl, Zalxa gölü və s. gölləri var. Kəlbəcərə dünya şöhrəti qazandırmış yuxarı isti su, aşağı isti su, keştək, qara su, mozçay, bağırsaq, qotur su kimi çox böyük malicəvi təsirə malik mineral su yataqları digər faydalı qazıntı yataqları kimi ermənilər tərəfindən istismar olunub. 60 min əhalisi, 128 kəndi olan Kəlbəcər rayonu 1993-cü ildə Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunmuşdu. O vaxtki qiymətləndirməyə görə Kəlbəcərə təxminən 704 milyard rubl ziyan dəyib. İşğal nəticəsində rayondan 53.340 nəfər adam qovulub, 50 dinc sakin öldürülüb, 20 nəfər isə əsir götürülüb və itkin düşüb. Bugün isə tarixə Kəlbəcərin işğaldan azad olunması günü kimi düşür.